Bərsəgə salam yollayımız. Xanka Navayda mən. Xanka Tüməni Navay Kəlfozu Mədəniyyət Məxəlləsində mən. Özgeçə usulda yine tazə stildə yapıştırıldı. Ağaq bilən sarını zinə etib işlədik yine bu safar. Yəngilik boldu. Açıq süvet boğallıq üçün başqaça bulub çıraylı taşlanıb durdu gözə. Plaster çetlərini karışmayın. Dekorasiya işlətdik. Obyekt opsi 40 kvadrat. Ayna çetlərini yine şündə etmiş işlətdilər. Uqaloqlarını koyadılar. Az qına kəmiz kümüsü bağlı birini. Mən az şöyrə yolum düşdü. Az qına abo 7000 qanəkən alı iş bitməyən. Prosta birilə içən köçəkən uzaq deyəndin. Şuna yenə bir gəliş yolumuz düşəmi yok mu dedikten Şubatda sizlər üçün siyom kətib getin dedim. Yine görsətib bərəmiz həmməsini. İş öyrəyinə az qına 7000 qanda. Səlkən bir kvadrat yeri 7000 qan. Ağ bilən sarını zinə etib yapışdırğanmız. Görünlə yenə başqaça bəbi çıraylı gözə taşanıb duradı. Yakımlı. Üzünü dekorasiyalar bilən gözə bir çıraylı görünədi. Esətib ötəmən Xanka tüməni Navayi qışlağında Mədəniyyət məxəlləsində bir kılıp bəriyən bir işimiz. Sokullar işlənməyən halı, pəslə kuyulğan. Yenə də özgərtiriş əssələ, yenə də çıraylı bolub bar verədi. Turbalarına minə qıras gülpər yerləyini. Şu bilən oxşab durdu. Remont ətiliyəndə olub, çıraylı bolub. Zor. Yapışıb duruşu yine məkkəm. Yanından göstəmən. Birmə bir göz düşün mümkün. Ustanı birinci işədi bu. Çünki giyən vaxtı çüntür bərdim. Cora kileyini sürtəsəndən basasan tamam dedim. Yine göptürsla. Bunda bir yaman bir kəmçilik yok. Eşiklərini, çetlərini, bunda bir narjunni, qaloqlardan koysala yenə də işanışlı boladı. Bu sefer ağ mramırımıza az qına bir toq qarışlı bir rəng işlətkənmiz. Az qına özgəriş etkənmiz nakışlarını. Yeşilin deyə fasonda yine bitti bir. İşlerimiz kime yakın olsa like'larını basıp bara veresler ortakla. Hemen işlerine amet dileyimiz. Yurtumuz tinç olsun. Keyingi videolarda görüşünce. Hayır.